Stentin qoyulması? Stent, bu artık ne prosesdir? Bəli, bu artık xəstənin damarlarının açılma prosesidir. Aha. Az önce bəhs etdiyim xəstənin damarları her iki tərəfdən tutulmuş. Bu gördüyünüz iki mavi belə deyək, xəttin arasındakı olan stentdir. Stentin belə deyək, tam şişmiş forması deyil, tamamen boşalmış formasıdır. Stenti yerleştirir ve darlık sahesini, yani darlık gördüğümüz gibi buradan başlayır, bura kadar. Bu ise stentdir. Biz stenti şişiririk. Yani gördüğünüz bu göy mavi renkte stentin içinde olan balondur. Biz balonu şişirerek stenti açırıq. Bəzən xəstələr deyir, benim ürəyimdə spiral var. Yani bu aslında stentdir. Bəli, haradasa sözdə də həqiqət var, spiral formasında olan bir oxşur, stentdir. Oxşur, baxanda oxşur. Bəli, şişiririk ve görürsünüz damarın mənfəzi tamamen açılır. Ve sonra bu balonu boşaldarak geri çekilir ve en sondaki görünüş bak budur. Yani stentdən evvelki forma budur. Yani damarın tamamen her iki taraftan ciddi şekilde tutularak en azından 90-95% tutulan ve stentdən sonra gördüğünüz gibi damar mənfəzi tamamen açılır ve qanla təmin olunur. Ve ürəyin bu damarında aparmışsınız əməliyyatı, değil mi? Bəli, bəli. Yani biz sonraki benim öz əməliyyatımdan götürüm. Stentin nəticəsi olmayabilir mi? Belə deyək, bugünkü istifadə elədiyimiz stentlər daha çox dərman örtüklü stentlərdir. Ki üzərində xüsusi durmuş dərmanlı stentlər var. Dərmanlı stentlərin ümumiyyətlə sonradan, yəni stentlərin fəsadı nə ola bilər? Stent trombozu və ya gec dönəmdə restenoz, yəni stentin tutulması ola bilər. Bu dərmanlı stentlərdə %3-5%. Yəni 90-95% uzun dönem nəticələr yaxşı olur. Ama 3-5% sonuçta bir yad cisimdir. Bu orqazmə fərqlidir. Yəni 3-5% sonradan tutulma riski ola bilər. Bu maksimum 3-5% söhbət dərmanlı stentlərdən gedir. Mən bir şey desin soruşum. Bu stent həmin nahiyyə qoyulur, sonra açılır deyil mi? Bəli, biz onu az önce getirdim ki, bax stentin içərindəki olan bu balondur. Balon şişirdiyimiz zaman stent açılır və onu daha əvvəlki vəziyyətində qaytarmaq mümkün deyil. Tamamen yapışır, belə deyək, damarın divarına. Bu tamamen qan axımını bərpa eləyir. Bir sonraki filmimiz gəlsə, mən əməliyyat sırasında yəni canlı olarak stent taxdığım xəstələrdən bunu göstərə bilərəm. Verin zəhmət olmasa həmin görüntüləri, fayları. Bu arada mən telefonumuzu bir daha hatırladım. 024-244-11-99 yaşamak üzere canlı telefonudur. Bəli, bu 50 yaşında bizə müraciət elədiyimiz təxminən bir ay öncə stent taxdığımız bir xəstədir. Oynasız əhəmiyyət olmasa fayl olur. Hərəkət zamanı görürük ki, damar gəlir. Bu ürək qidalandıran damardır. Bu damar buradan 100% tutulur. Bir sonraki slayta keçək. Bu damar tamamen 100% tutulur. Biz bunu tel ilə keçirik və balonla şişirdirik. Bir sonraki şey gəlsə. Və artıq stentini taxmağa başlayırıq. Bu həmin damar deyil mi? Bəli. Ora kadar gelir, oradan tutur ve gelir. Bir sonraki fayda gelsin, bəli. Tamamen damar buradan tutur. Gördüğünüz stentdir. İki nöqtənin arası stentdir. Hansı ki damar buradan 100% tutulmuşdur, ama açdıqdan sonra nə bu böyüklükdə bir damar olduğunu şahid olur. Ve stenti şişirdirik. Stent budur. Ve bir sonraki filme geldiğimiz zaman damarın tamamen açıldığını görürük. Yani hansı ki damar az önce getirdiğim kimi bu hissedən tutulmuşdur. Ve bəli, bəli. Stenti açdıqdan sonra görürsünüz nə boyda bir damarın olduğunu görürük.